İqtisadçı Eldəniz Əmirov pensiyaların indeksləşdirilməsi ilə bağlı ölkə başçısı İlham Əliyev tərəfindən təsdiqlənən son dəyişikliyi şərh edib. Eldəniz Əmirov yeniliyin tətbiqi ilə əmək pensiyalarının məbləğində artımın olacağını bildirib. Yəni pensiya artımlarında vahid indeksasiya metoduna keçirilir və bütün əmək pensiyası alan vətəndaşlarımızın pensiya məbləğlərinin hər il ilk ayında ötən il üzrə orta aylıq əmək haqqındakı artım faizinə uyğun artırılacaq. Başqa sözlə, ölkədə orta aylıq nominal əmək haqqı ötən ilin müvafiq dövrünə neçə faiz artıbsa, pensiyalarda buna uyğun artacaq. Bəs gələn il pensiyalar nə qədər artacaq? Sualına isə iqtisadçı belə cavab verib. 2022-ci ildə ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı 830 manat olarsa, bu 2021-ci ilin eyni dövrü ilə müqayisədə təxminən 14,5%-lik artması deməkdir. Deməli, pensiyaçılar da aldıqları hər 100 manat pensiyaya görə əlavə olaraq 14 manat 50 qəpik artıq alacaqlar. 300 manat alan 343,5 manat, 400 manat alan 458 manat alacaq. Qeyd edək ki, əgər indeksasiya 14,5%-dən nə qədər yuxarı edilərsə, pensiyalar həmin faiz nisbətində daha çox artacaq. Eldəniz Əmirov əlavə edib ki, digər dəyişiklik qulluq stajına görə əmək pensiyasına əlavələri olanlarla bağlıdır. Belə ki, əmək pensiyasının sığorta hissəsi artırıldıqda və ya yenidən hesablandıqda, qulluq stajına görə əmək pensiyasına əlavələrin məbləği həmin artımlar qədər azaldılmaqla yenidən hesablanacaqdır. Onların aylıq əmək haqqı sonradan artırıldıqda, bu artımlar nəzərə alınmaqla, qulluq stajına görə əmək pensiyasına əlavələr yenidən hesablanır. Yəni, artıq hər il həmin şəxslərin əmək pensiyasına əlavələr əsas hissə ilə birlikdə ümumi məbləğ olaraq indeksləşdiriləcək. Sertifikasiya imtahanları nəticəsində bir sıra islahatlar həyata keçiriləcək. Bölgülər olacaq və ona uyğun da əmək haqqı artırıla bilər. Yəni, müəllim həm təhsil verən, həm də metodist kimi əmək haqqı alacaq. Xəzər Xəbərin məlumatına görə bunu dövlət ümumi təhsil müəssisələrində işləyən təhsil verənlərin sertifikatlaşdırılması mövzusunda keçirilən ictimai dinləmədə Elm və Təhsil Naziri Emin Əmrullayev deyib. Nazir bildirib ki, hazırda öz fənnini bilməyən müəllimlər 60 min uşağa dərs deyirlər. Elə müəllimlər var ki, sertifikasiya imtahanında 0-10 bal yığıb. Nazir deyib ki, 65 yaşı olan, amma sertifikasiya imtahanında yüksək nəticə toplayan müəllimlər avtomatik olaraq sistemdə saxlanılacaq. Onun sözlərinə görə elə kənd məktəbləri var ki, orada ibtidai sinifə bir neçə müəllim dərs deyir. Millət vəkili Siyavuş Novruzov isə ali məktəbi bitirənlərin sertifikasiya imtahanına cəlb olunmasına qarşı olduğunu bildirib. Nazir cavab olaraq qeyd edib ki, sertifikasiya imtahanı 4 ildən sonra bitəcək və ibtidai siniflərdə müəllim sayları tənzimlənəcək.